Hər vaxtınız xeyir olsun. Breyninə baxırsınız və yenə də Azərbaycanın ən böyük bilik yarışı İctimai Televiziyanın efirindədir. 19-cu mövsüm və 10 ilə yaxındır ki, bizim dəstəkçilərimiz Heydər Əliyev Fondu, Azərbaycan Respublikası Təhsil Nazirliyi və Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyidir. Dostlar, dəyişilməz baş sponsorumuz yenə də NAR-dır. Maliyyə sponsorumuz Kapital Bank. Və bugün baş sponsorumuz olanların İctimaiyyətlə Əlaqələr və Korporativ Ünsiyyət Şöbəsi rəhbəri Əziz Axundov hakim kürsüsündədir. O müstəqil şəkildə oyunu müşahidə edəcək. Bir nəfər oyuna ciddi qarışacaq, buna əminəm. Bu DJ Maksimdir. O, hər doğru cavabdan sonra komandaları yaxşı mahnı ilə sevindirəcək. Yaxşı rəqslərlə komandaları dəstəkləyən isə Flash qrupu olacaq. Gəlin, onları da salamlayaq. NAR kubuk uğrunda yarışa heç nə qalmayıb. İki həftədən sonra yarışımız məhz kubuk uğrunda oyun olacaq. Həmin oyunda 3000 manatı Kapital Bankdan hansı komandanın qazanacağı bəlli olacaq. Bunu səbirsizliklə gözləyirik. Və son verişimizdən sonra Favoritlər Ligasında ciddi dəyişikliyi var. Bakı Dövlət Universiteti komandası, Azərbaycan Tibb Universitetinin komandası və o cümlədən də Göyçayın Full komandası Favoritlər Ligasındadır. Yüksək Ligada isə nə baş verir? Kapital Bank, NAR, Şəki, Gəncə və Norm Cement komandası. Qalan bütün komandalar 1-ci Ligadadır və gəlin görək, ümumi reytingdə vəziyyət nə yerdədir? Hal-hazırda ilk yeri iki komanda bölüşür. 1-ci, 2-ci yerlərdə Azərbaycan Tibb Universitetinin komandası və Kapital Bank komandası da 15 xal. Göyçayın full komandası isə regional divizyona başçılıq etməklə həm də ümumi reytingdə 3-cüdür. Tələbə divizyonunda hələ də həkimlər liderdir. Bakı divizyonunda isə Kapital Bank. Hər şey aydındır. Mən bugün bütün komandalara şans vermək istəyirəm. Başa düşürəm ki, hamı oynamaq istəyir. Baxın, bugün, əziz, 4 komanda var ki, onlar dəqiq oynayacaqlar. Bu, Şəki komandasıdır, NAR komandasıdır, Göyçayın Full və Bakı Dövlət Universitetinin komandası. Onlar dəqiq oynaya bilərlər. Odur ki, oynaya bilməyən bütün digər komandaların nümayəndələrini mən qırmızı və yaşıl masa arxasına şans oyununa dəvət edirəm. Şans oyununun qaydası belədir. Mən sual verirəm. Sualın cavabını birinci hansı masadan eşitsəm, həmin masa rəqib masanı öz yerlərinə qaytarmış hesab olunur və qalib masa iki yerə bölünərək mübarizəni davam etdirir. Bizə iki komanda lazımdır deyə şans oyunu indi və burada başlayır. Qong vuruldu, masanı dəyişmək artıq olmaz. Mən sizə, tapşırıqlarım çox maraqlıdır. İl deyirəm, mahnı deyirəm. Siz mənə onun ifaçısını söyləməlisiniz. Başlayaq 1975-ci ildə ifa olunmuş Bohemian Rhapsody-dən. Vaxt. Işıq qırmızı masada yanır, buyurun. Ağdaş komandası Yusif Yaqubovlu, Freddie Mercury. Düzdür, doğru cavabdır. Qırmızı masa iki yerə bölünə bilər. Qırmızı masa iki yerə bölünə bilər. Beləliklə, yenidən sual. 1994-cü ildə ifa olunmuş zombi mahnısını hansı qrup ifa edib? Vaxt. Qırmızı masada... Sayar qrupu anamı, bu Cranberries qrupudur. Cranberries qrupu tamamilə doğrudur. Tamamilə doğrudur, qırmızı masa iki yerə bölünə bilər. Üçüncü mahnım və üçüncü ilim. Bölünmək istəmirsiniz? Bilsiniz adətən belə necə olur? Ada Universiteti çox cəsarətli, diqqət. 2003-cü il, Let's Get It Started manası. Vaxt. Ada Universiteti, buyurun, eşidirəm. Cavabınız? 1, 2, 3 cavab verilmədi. Qırmızı masa düşünür. Deyəsən, yadınıza düşdü. Aha. Mingəçevir komandası Mehbari Qasməliyeva, bu Black Eyed Peas. Ooo, doğru cavab. Düzdür. Qırmızı masa bölünə bilər və Mehbari, deyəsən, Ağdaş komandasından da bir nəfəri götürüb qonşu masaya keçmiş olur. Oyun daha maraqlı oldu, yox? 1997-ci il, dəfələrlə Brain Ring-də
Maksim'in seslendirdiği bir mahnı. Du hast. Vakt. Budur Bakı mühendisliği. Rammstein. Rammstein. Doğrudur. Doğrudur. Bu demeydi ki Bakı Mühendisliği Üniversitesi ve Yunay Kamandalar iki masanı bölüşüyor. Birinci men Bakı Mühendisliği Üniversitesi'ni kırmızı masaya davet edeceğim. Turgut Efendi, Raib İsmailov, Mehmet Emenov, Cemil İskenderli, Ömer Mehmet ve Kamanda Kaptanı Seyyar Kurbanov yerlerini kırmızı masada aldılar. Yaşıl masa arkasında da artık kamanda var. Bəli, Leman Ezdi, Heydar Abdullah ve Erşad Mehdiyev, Orhan Fethiyev, Ağasem Məhram ve Kamanda Kaptanı Leman Allahverdiyev yerlerini alırlar. Deməli, çok gergin bir döyüş olacak ve bu döyüşten önce hatırladım ki, Nar kubukunu aparan yolda bizi yaxşı hediyeler gözlüyor. Nar kubukunu aparan yolda hediyelerden biri. Qaliblere değerli hediyeler nardan. Bak bu paketlerde nar çünkü daha çoxuna layıksan. Dikkat. İlk döyüş başlayır. Bir reyting balı uğrunda bu döyüşte galip gelecek komanda yüksek ligadan bir komandanı davet edebilmiş olacak. Dikkat bir kal. Bu suala yalnız dəqiq cevap kabul edilir. Napoli Futbol Klubunun ev oyunlarını kabul ettiği San Paolo Stadionu tez-tez hansı obyektle müqayisə olunur? Vaxt. Kırmızı masada ışığı yanır, buyurun. Rahip. Maradona kilisesi. Hayır, orada değil. Kalan vaxt Yunek için. Marakan orada. Möhkem danışın. Marakan olabilir. Ha, olabilir. San Paolo Stadionu'nda Marakan. Obyekt deyir. Yunek kamanası, buyurun. Zəhmət olmasa, Heydar için sual tekrarlayardım. Napoli Futbol Klubunun ev oyunlarını kabul ettiği San Paolo Stadionu tez-tez hansı obyektle müqayisə olunur? Olsun ki, Marakan Stadionu. Hayır. Onu Vesuvi vulkanı ile müqayisə edirlər. Napoli klubu Neapol şəhərini təmsil edir və bu vulkan da həmin şəhərin yaxınlığında yerleşir. Çılğın azarkeşlər bəzən stadionda vulkan kraterindəki atmosferi yaradılar. Növbəti sual iki xal dəyərində. 20-ci əsrin əvvəllərində qadınların dözülməz həyatı barədə yazan Əli Nəzmi şeirlərindən birində nəyi evdən küçəyə çıxan qadın üçün zindan adlandırır? Vaxt. Bakı Mühendisliği Üniversitesi'nin masasında five start, kalan vaxt Yunek üçün. Buyurun Leman, cevap hakkı kimdədir? Bu dəfə də zəhmət olmasa Orxan üçün sual təkrarlayırdı. Əli Nəzmi şeirlərindən birində nəyi evdən küçəyə çıxan qadın üçün zindan adlandırır? Yəqin o vaxtı bütün qadınlar çadıra bağlayırdı. Evdə yoxdur, yəni çölə çıxanda çadıra bağlayırdı, ona görə zindan adlanırdı. 2-0, düzdür, düprəmdir. Şair bu barədə yazmış, həqiqətən elədir. Yunek komandası 2 oyun halını götürmüş olur. Reyting ballarından isə 1 reyting balı uğrunda olan bu döyüşdə görəsən hansı komanda qalib gələcək. Çünki Bakı Mühendisliyi Universiteti ən güclü tərəflərindən birini itirmiş oldu. Düyməz Xan və kapitan Səyyar Qurbanov artıq oyun masasında deyil. Bir xal oynanılır. Azad Mirzəcənzadə Leyli və Məcnun tamaşasına baxdıqdan sonra Məcnunu oynayan Mənsum İbrahimovun rolunu bəyəndiyini deyərkən, Mənsum bəyi hansı aktyora bənzədir? Vaxt. Buyurun. Sarabski. Söhbət həqiqətən Hüseyin Qulu Sarabskidən gedir. 2-1. Azad Mirzəcənzadə Mənsum bəyi Məcnun rolunun ilk ifaçısı ilə oxşatmışdı. 2-1. 2-1 Bakı Mühendisliği Universitetində üstünlük. Növbəti sual yenə bir xal dəyərində. 1999-cu ildə Hong Kong hökuməti Kowloon City rayonunda göydələnlər tikməyə icazə verdi. Bəs bir il əvvəl Kowloon City yaxınlığında nə bağlanmışdı? Vaxt. Buyurun Səyyar. Turgut cavab verin. Bəlkə havalimanı. Bu da doğru cevabdır. 2-2. Doğrudan da aeroport bağlandı ve təyyarələr göydələn uzatmaq üçün mane olmadılar. Təyyarə, səyyar, mən səhv salıb indi səyyar marsa arxasında olmaya rahibə də səyyar deyirəm. Rahib uğurlar. Kapitan köşkü sizə çox yaraşır. Yapon dilində bir çox sözlər ingilis dilindən mənimsənilib. Məsələn, yaponlar avtobusa basu, yəni bas
Yanacağı isə gasu, yəni gaz deyirlər. Bəs Yaponlar basu, gasu, bakuhatsu, yəni avtobus yanacağının partlaması ifadəsini nə kimi istifadə edirlər? Vaxt. Yunay komandası? Özümcə Ləman cavab verəcək. Özünüz yoxsa Ləman? Ləman. Ləman, Ləman, eşidirəm sizi. Yanacaq dondurma məntəqəsi. Nə ilə adlandırırlar yəni? Görəsən o bir Ləman cavabı nə idi? Onu eşitməyəcək, çünki qalan vaxt Bakı Mühəndisliyi Universitetində. Siz isə masadan qalxırsınız. Bir dəqiqə gözlə. Basu, avtobusdur, qaz sudakı yanacaq. Sonra basu, qaz su, nəsə, partlaması, partlaması, partlaması deyilən bir şey var idi. Nəyə deyirlər? Deyirlər ki, yanacağın bitməsinə bunu deyirlər ki, avtobus yanacağı bitir. Avtobus yanacağın bitməsi. Buyurun, Raif. Mənim üçün zəhmət olması təkrarlayardınız. Yapon dilində basu, gasu, bakuhatsu, yəni avtobus yanacağının partlaması ifadəsi nə kimi istifadə olunur? Bəlkə yanacağın bitməsi kimi işlədi. Bu ifadə nə kimi istifadə olunur? Hocam? İfadə nə kimi istifadə olunur? Misal üçün, yanıltmaç kimi istifadə oluna bilər? Tez-tez deməyə çalışın. Basu, gasu, bakuhatsu, basu, gasu, bakuhatsu. Haradasa çaşacaqsınız. Növbəti sual dəyəri qalxdı. İki xal oynanılır. Jean-Briya Saverinin fikrinə görə, burqund şərabını içəndən sonra axmaqlıqlar haqqında fikirləşməyə, bardo şərabından sonra isə onlar haqqında danışmağa başlayırsan. Bəs onun fikrincə şampan şərabı içdikdən sonra nə edirsən? Vax. Bakı Mühəndisliyi Universiteti. Turqut cavab verir. Ola bilsin ki, unutmağa. Yox, masadan qalxmalı olursunuz. Yunek düşünür. Danışmağa. Başqa birini deyirəm. Axmaqlamağa, birini deyirəm. Şampan. Axmaqlar kimi danışmağa, axmaqlar kimi hərəkət edəm. Şampan şəhər var. Bəlkə hər ikisini deyirəm. Hər ikisini deyirəm. Həm danışıb, həm hərəkət edəm. Bəlkə de axmaq olmağa. 4 saniyə, 3 saniyə. Ləman. Zəhmət olmasa Erşad üçün sual təkrarlayardı. Erşad komandanızı indi hesabda irəli çıxara bilər və qələbənin bir addımlığına gəlmək üçün gəlin bu fikrə diqqətlə yanaşaq. Burqund şərabını içəndən sonra axmaqlıqlar haqqında fikirləşməyə, bardo şərabından sonra onlar haqqında danışmağa başlayırsan. Bəs Jean-Briya Saverinin fikrincə şampan şərabı içdikdən sonra nə edirsən? Axmaqlar kimi hərəkət edirsən. Axmaqlar kimi hərəkət eləməyə. 4-2. Alkoqol qəbul etməyin və axmaq əməllərdən uzaq durmağınız üçün bu sualı saldıq. Mən ümid edirəm ki, alkoqol sizin haqqınızda deyil. Yunay komandası hesabda irəli çıxıb, birinci suala cavab verib, bir reyting balı qazanacaqlar. Yaponlar qardan doğuşan düzəldən zaman həmçinin iki nandina gilə meyvəsindən də istifadə edir. Bu gilə meyvələrin də nə kimi istifadə olunduğunu göstərin. Vaxt. Yunay komandası buyurun. Elşad. Cavabınızı izah edin. Gözlərinə qoyurlar, o gilə meyvələri onların gözlərinə əvəz edirlər. Düppələm düz, 5-2. Doğrudur, həqiqətən elədir. Yunay komandası yenidən masa arxasında toparlanır və Bakı Mühəndisliyi Universiteti heyif ki, bu şansı itirmiş sayılır. Yunay komandasının bir reyting balı yaranır, əlavə 3 reyting balını qazanmaq üçün təklif edirəm ki, onlar dəvət edə biləcəkləri komandadan birini seçsinlər. Bu ya Nar olacaq ya da Şəki. Ləman hansı komandanı seçirsiniz? Zəhmət olmasa bir də təkrarlaya bilərsiniz. Ya Nar ya da Şəki. Nar. Qırmızı masa arxasından Nar gəlir. Çox cəsarətli seçimlə. Rauf Mustafayev, Cavid Məmmədov, Ayşə Mustafayeva, Rəşad Əliyev, Ənvər Məmmədov və komandan kapitanı Fərid Rzaev qırmızı masa arxasına gəlirlər. 3 reyting balı üçün. 3 reyting balı üçün Yunek komandası çalışacaq. Eyni zamanda komanda beləcə yüksək liqaya qalxmaq şansı əldə edirlər. Əziz, sizcə Ləmanda bu cəsarət hardandır? Komandanın fikrini kənara qoydu və dedi ki, Şəki yox, məhz Narı çağırmaq lazımdır. Qalibiyyətlər. Qalibiyyətlər bu qələbənin verdiyi cəsarətdir və onu itirmək olmaz. Diqqət, diqqət. Bağda yatmaq üçün uzanan o Henry'nin qəhrəmanı yuxudan qəflətən oyanıb. Hansı məşhur insanı xatırlayır? Vaxt. Qırmızı masada işıq yandı. Buyurun, kim cavab? Bu suala Ayşə Mustafayeva cavab verəcək.
Newton'u hatırladır. Niye? Bu onda başına meyvə düşüb. Bəli, o da yuxudan başına düşən almadan dolayı oyanmışdı. 1-0. Düzdür. Sözü gedən qəhrəman heç bir qanun kəşf etməmişdi. Daha bir sual, yenə bir xal. Ləman, Pərviz Rüstəmbəyevi tanıyırsınız? Xeyr. O, ölkəmizdə saksafon alətinin ilk ifaçılarından hesab edilir. Bacısı danışır ki, qohumları onun alət seçimindən narazı idilər. Hansı səbəbdən? Vaxt. Buyurun, Fərid, kimə cavab haqqı verirsiniz? Rəşad Əliyev çalışacaq, cavab versin. Rəşad, öz versiyanızı səsləndirin. İki versiyadan seçməliyəm. Fərz edək ki, o daha bahalıydı. Bir instrument kimi. Yox, elə deyil. Qalanbaq Yunex üçün. Çox aktiv əlbəttə müzakirələr gördüm, amma hansı variantı seçirsiniz? Zəhmət olmasa mənim üçün təkrarlayardı sualı. Pərviz Rüstəmbəyevin bacısı danışır ki, qohumları onun İfa üçün saksafon alətini seçməsindən narazı idilər. Hansı səbəbdən? Bəlkə onun səsi çox möhkəm çıxırdı, onları narahat eləyirdi saksafonun yox, səsi. Yox, yox, yox. O da yaxşı versiyadır. Amma mən hiss edirəm ki, Kapital Bank komandasında bu sualı tapmışdılar. Bu faktı bilənlər az deyil. Hər halda bu alətin ifaçılarını bilirsiniz, toya dəvət etmirlər. Misal üçün, baxış dayı deyir ki, əşi, musiqiçi olay, eybi yoxdur. Heç olmasa, elə alət seç ki, səni toya çağırsınlar. Növbəti sual iki xal dəyərində. Yarımçıq solo məqaləsində müəllif istedadlı caz ifaçılarının uğursuz həyat yolundan bəhs edir. Deyə bilərsinizmi, məşhur cazmən və saksafonçu Pərviz Rüstəmbəyev neçə yaşında vəfat etmişdi? Vaxt. Işıq qırmızı masada yanır. Bu suala Ayşə Mustafayeva cavab verəcək. 27 yaşında. 3-0. Bəli, əsasən məşhur ifaçıların daxil olduğu o 27-lər klubuna ölkəmiz istəməyərək də olsa bir üzv bağışlamışdır. Belə ki, Pərviz də həmkarları kimi həyatdan tez cəmi 27 yaşında köçməli olmuşdur. Ax, Ləman, ax, Ləman. Bəlkə Şəkini çağırmalıydınız. Hər iki komanda da güclüdür. Biz sadəcə narla oynamaq istədik. Siz gücünüzü düzgün komanda ilə sınağa çəkirsiniz. Siz ən cəsarətli addımınızı atmışsınız və düşünməyin ki, bundan oyana gedə bilməzsiniz. Sizin yeriniz yüksək liqadır. Mən sizi orada görürəm deyə istəyirəm ki, oyunu axıra qədər oynayasınız. Çox sağ olun. 3-0-a təslim olmayın. Bu sualda dəqiq cavab istəyirəm. Kosmik Latte kainatın malik olduğu çaların adıdır. Bəs bu çaların adı Peter Drum'ın ağlına harda olarkən gəlib? Vaxt. Yunek komandasında Five Star düyməsi xan masadan qalxmalı olur. Qalan vaxt nar üçün. Космический лак не так давно был словом, как бы. То есть это кофейня надо точно. Да. То есть это самый главный мерил. Милкивейнен башка. Милкивейнен башка. Милкивейнен башка. Самая лучшая. Дегик не джеди, а джесен Ханс. Не, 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 Харда. Дегик. Не, не, общий конкретный. Фарид. Zəhmət olmasa, Rəşad Əliyev üçün bu sualı təkrarlayardınız. Rəşad, Kosmik Latte kainatın malik olduğu çaların adıdır. Bu çaların adı Peter Drum'ın ağlına harda olarkən gəlib? Çox güman ki, kofi içilən bir yerdə siz dəqiqliklə istəsinizsə, olsun Starbucks-da. Starbucks? Bəli. 4-0, doğrudur. Latte sözü sizə hansı növ məhsən olduğuna, kosmik sözü isə birbaşa adını aparmalıydı. Starbucks, doğrudur. 4-0, 4-0, növbəti sual bir xal dəyərində. Ləman, 18-ci əsr Rus sarayında olan Çin səfirləri İmperatriça Yelizavetanın gözəlliyini vəsf edərək, deyirdilər ki, o, insanları öz gözəlliyi ilə məhv edə bilərdi. Gözləri necə olsaydı? Vaxt.
Ensiz olsaydı. Niye ensiz olsaydı? Ensiz. Ensiz de. Ensiz de. Ensiz de. Yunay komandası buyurun. Sen Elşad cevap vereceksin. Onların gözlerine bakabilseydi Meduza kimi. Yok öyle değil. Kalan vakt nar için. Помогла бы убивать людей взглядом, если бы у нее глаза были бы такие, какие глаза. У меня другая логика. Он говорит, что она во всем красивая, она даже могла убивать, если было что-то. Чего не хватает? Фарид. Зәхмәт олмаса, Фатих, Рәшад Алиев үчүн суалы тәкрарлыярдыз. Çin səfirlərinin dediyinə görə Yelizavetta'nın gözləri necə olsaydı, o insanları öz gözəlliyi ilə məhv edə bilərdi. Fərz edək ki, Çinlilərin gözləri kimi daha nazik, daha belə belə nazik olsaydı. Çünki Yelizavetta bir Avropalı kimi hər şeyə qəşəngdir, o biraz bizə oxşamır da, yəni o fərq var. Çinli kimi dedim, yəni 5-0. Düz dedi. Doğrudan da söhbət qeyd gözlərdən gəlir. 5-0 və Narmas arxasında qalır. Bu döyüşdən onlar 3 reyting balı götürürlər və eyni zamanda başa düşdüyünüz kimi favorit liqaya yüksəlmək şansı əldə edirlər. İndi onların favorit liqasına ikinci yüksəlişi ola bilər. Fərid, hansı iki komandaya qarşı yarışmaq istəyirsiniz? Bu, Bakı Dövlət Universitetinin komandası ya da Göyçay'ın full komandası olabilir. Ferit, full yoksa Bakı Devlet Üniversitesi? Full gelsin. Göyçay'ın full komandası yaşıl masaya davet olunur. Cavidan Acıyev, İsmail İsmaillı, Semid Acıyev, Lale Cavadzade, Cemal Cümşürlü ve komandan kaptanı Cavid Məmmədov yerlerini yaşıl masa arkasında alırlar. Bu bir siz ne demeydi? Bu demeydi ki bu çok cesaretli seçimiydi. Nar faktiki olarak Göyçay'ın full komandasına karşı oynamakla Meneriger çok cesaretli adım atmış olur. Herhalde Favoritler Ligası'nda ya Göyçay olacak ya da Nar. Elbette musikli timeout'tan sonra. Bugün konağımız Günay İbrahimli. Son qərardırsa Sözləri qəlbində saxlama İzlədəcək heç nə yox daha Gülüşün əvvəldən saxtasa Aldadıb sevgimi yoxlama Mənim keçmişim qarmaşır Xatirələrdir yaddaşım Gelirəm onsuz yox yoldaşım Dostlarım çoxdan yadlaşır Sənsən bir tək sirdaşım Bir defa bile geldim.
İctimai Televiziyanın efirində Brain Ring'e baxırsınız ve Brain Ring bu dəfə də Tənis Kənarı Bulvar İdarəsi ərazisində yerləşən Crystal Hall'dan yayımladır. Verilişimizin baş sponsoru Nardır. Bilmirəm, cavanlar tarifi haqqında bilirsiniz, yox. Orada belə bir vacib özelliği var. Bu tarifdə siz 5 GB internet, əlavə sosial şəbəkələr üçün ayrıca 5 GB internet əldə edirsiniz. Bir de tarif daxili 500 dəqiqə, cəmi 9 manatdır. Cavanlar tarifi haqqında daha etraflı, əlbəttə, Nar Az saytından oxuya bilərsiniz. Amma elə indi qoşulmaq istəyirsinizsə, C9 yazıb 777-yə göndərin. Verişimizin maliyyə sponsoru isə Kapital Bank'dır. Hər kəsin sevimlisi olan bir kartın xüsusi növünü, yeni növünü təqdim edirlər. Bu bir kart ədəvidir. O adi bir kartlardan fərqli olaraq iki qat ədəvi imkanı verir. Yəni ədəvini geri alarkən iki qat çox geri almış olursunuz. Həm bir kartı Kapital Bank saytından sifariş eləmək olar, həm də Bravo hipermarketlərindən əldə etmək mümkündür. Dostlar, bu akşam Müstəqil Hakim kürsüsündə baş sponsorumuz olanların İctimaiyyətlə Əlaqələr və Korporativ Ünsiyyət Şöbəsinin rəhbəri Əziz Axundovdur. Dəyişməyən baş sponsorumuz Nar Kubokun qaliblərinə dəyərli hədiyələr hazırlayıb. Nar, çünki daha çoxuna layiqsən. Yaşıl masa arxasında Göyçayın full komandası, qırmızı masa arxasında isə Nar əyləşib və gördüyünüz kimi indi gözəl fürsət yaranıb ki, Nar 4-çi nişanının sahibi bilinsin. Mən vaxt deyəndə düyməni kim sıxsa, nişan da o komandanındır. Diqqət, vaxt. Bravo Cəmal, Göyçayın full komandası. Elə indi immunitet əldə edir, düymə sıxan bir dəfə faiz start edib masadan qalxmaya bilər. Nar 4-çi nişanları məhz bu üstünlüyü verir. Beləliklə, döyüşə başlayırıq. İlk döyüşdə 5 xala qədər yarışırıq. Peter Bruegel ata 1553-cü ildə hansı Avropa paytaxtında olandan az sonra Babil gülləsi rəsmini çəkib? Vaxt. Qırmızı masada ışığı yandı, ilk saniyədə. Ayşə Mustafayeva cavab verəcək. Roma. Bəli, elədir. Bruegel Romaya gedib Kolizeyi görmüşdü və həqiqətən Kolizey ilə rəssamın çəkdiyi Babil gülləsi arasında müəyyən oxşarlıq var. Hesabda irəli çıxanlar oldu. Növbəti sual, yenə bir fal. Cəfər Cabbarlı sürsümüydən iyrənirəm deyərək hansı sahədə aldığı təhsili yarımçıq qoymuşdu? Vaxt. Yaşıl masada five start və cavabı bilə-bilə onlar 4-ci nişanından imtina edirlər. Dəqiq bilirik. Yox, dəqiq bilmirik. Tarixi də. Deyəşə, sümik deyəşə. Ola bilər paleontolog, arxeolog bir. Paleontolog, arxeolog bir. Kirurg, həkim iki. Başqa nəsə ola bilər? Sledovçi, polisdə işləyir. Buyurun, Fərid. Bu suala Cəvid Məmmədov cavab verəcək. Zəhmət olmasa təkrarlayardır. Cəfər Cabbarlı sürsümüydən iyrənirəm deyərək hansı sahədə aldığı təhsili yarımçıq qoymuşdu? Belə fərz eləyək ki, arxeologiya. Xeyr. Yazıçı sonradan xatırlayır ki, gənc yaşlarında tanışlarının təkidi ilə həkim olmağa qərar verməli olubmuş və bir müddət sonra tibb təhsilini yarımçıq qoymuşdu. Maraqlı odur ki, bu cavab Göyçayın full komandasında var idi. Və onlar sadəcə düymədə uduzdular, rəqiblər də o versiyanı seçmiş olmadı. Əziz, siz kimə azarkeş deyiniz? Çünki indi bir derbi yaşanır və adətən mən bilirəm El Clasico var. Bu derbiyə nə ad vermək olar? Nar Göyçayın full komandasına qarşı. Bu seçimin çox çətin olan vaxtıdır. Nar bizim brendimizdir. Full isə ən məşhur olan məhsulumuzdur. Abunəçilərimiz tərəfindən çox sevilən. Və burada indi emosiyaları saxlamaq çox çətindir. Ona görə mən oyundan sadəcə qulaq asıb oyundan həzz almağa çalışıram. Ooo, bütün tamaşaçılarımız kimi. Dostlar, baxın, ləzzət alın. İki xal oynanılır. O göz Lümyer bir dəfə söyləmişdi. Mənim lentim bitir. Bəs bundan sonra o... Nə demişdi? Vaxt. Yenə five start. Göyçayın full komandası bu dəfə də növbəti 4-çi nişanından imtina edir. Qalan vaxt narın. Fins kariyə, on fransuzdur. Əlvida. Lentin bitirsa. Yazmıyasın el fraza moja. Bəlkə, amma həyatım davam eləyir. Lentin bitir, amma həyatım davam eləyir. Həyat isə davam eləyir. Həyat isə davam edir. Filosofiksə həyat, realdırsa film. Fərid. Zəhmət olmasa,
Ənvər Məmmədov üçün sualı təkrarlayaq. Ənvər, sualın təkrarlanması sizə nəyə üçün lazımdır indi? Siz axı bilirsiniz cavabı. Mənim lentim bitir. Həyat isə davam edir. Yox, yanılırsınız. Maraqlıdır, Göyçən full komanda sansı versiyanı səsləndirmək üçün düymə sıxırdı. Ölürəm. Ölürəm? Təxminən belə bir şey. Oy! Bilirsiniz, o bu ifadədən sonra heç nə deməmişdi. Sadəcə sakit əbədiyyətə qovuşmuşdu. Növbəti sual, elə bu sual kimi, bu da sözün açığı cavabsız qaldı. Üç xal oynanılır. Və başa düşdüyünüz kimi, indi komandaların ciddi diskvalifikasiya riski var. Cavid, siz ictimai televiziyada Rahib Azərinin apardığı verişə baxırsınız? Bəli, bəli. Nəzərə alın ki, onun radioda da çox maraqlı verilişi var, ona da qulaq asa bilərsiniz. Dinləmişəm. Şənbə günləri. O qeyd edir ki, 1964-cü ilə aid bu Azərbaycan filminin son səhnələri vaxtı ilə Bakıda, Piyanerlər bağı adlandırılan ərazidə çəkilmişdi. Söhbət hansı filmdən gedir? Vaxt. Nar, buyurun, kim cavab verir? Bu suala Rəşad Əliyev cavab verəcək. Rəşad səhv etməyin ilk saniyədir. Seyirli xalat. 4-0, doğru. Filmdə piyanerlərin başlarına gələn hadisələrdən bəhs olunur. Və bugün gördüyünüz kimi Göyçay öz yerini qorumaqda çətinlik çəkir. Nar böyük əzmlə gəlib deyə 4 sualdır ki, aman vermir. Və bu sualdan da daha bir neçə xal götürüb böyük üstünlük əldə edir. Nəbi Xəzri xatirələrində yazır ki, artıq yaşlaşmış yazıçı Haldır Laxnesslə görüşü zamanı o, bir çox sözü təkrar soruşur və başı ilə təsdiq edirdi. Bunun səbəbi nə idi? Vaxt. Göyçayın full komandası, buyurun. İsmail Cavir. Hesab arasında fərqi azalda bilərsiniz. Bəlkə o tam eşidə, düzgün eşidə bilmirdi. Eyni sözü bir neçə dəfə təkrar eləmə məcburiyyətində qalırdı. 4-1, doğrudur. Qulağı həqiqətən də pis eşitdiyindən yaşla bağlı bu çətinliyi çəkirdi. Növbəti sual, yenə bir xal. Gecə gündüz düşündürürdü onu diri ölülərin dərdi. Yoxsa o da bir poçt məmuru olar, nə dərddənər, nə də içərdi. Rəsul Rızanın bu misraları hansı ədəbi personaja həsr edilib? Vaxt. Yenə full komandası, buyurun. İsmail Cavirci. Eşidək İsmailı. Bəlkə bu Kefli İskəndərdir. 4-2, bəli. İsmail ikinci dəfə doğru cavab verir və komandasına hesab arasında fərqi azaltmağa imkan verir. 4-5 hesabını görərikmi, Maksim, bilmirəm. Görək. Alt çənə bölgəsində yuxu arteriyaları nəzərə çarpacaq dərəcədə genişlənir və lazımi hallarda qan ehtiyatı yaradır və bu da hər dəfə dönəndə huşunu itirməməyə imkan verir. Təsvir edilən anatomik xüsusiyyətə malik olan nədir? Vaxt. Buyurun, kim cavab verir? Ayşə Mustafayeva çalışsın. Bayquş. Bayquş? Bəli. 5-2, yeah! Doğru cavabı. Onlar həmçinin bunun sayəsində başlarını rahatlıqla 270 dərəcə çevirə bilirlər. Çox adam deyir 180 dərəcə, 270 hətta. Növbəti döyüş və görəyin Nar oradan qalib çıxa biləcəkmi? Xatırlarım ki, Nar Yüksək Liqadan Favoritlər Liqasına yüksəlmək üçün əzm göstərir. Göyçayın full komandası indi nəinki 5 reyting balını itirə bilər, həm də Favoritlər Liqasındakı yerini. Çiçəkli bitkiləri tozlandıra bilən yeganə məməli hansıdır? Vaxt. Buyurun, Nar. Bu suala Ayşə Mustafayeva cavab verəcək. Eşidək Ayşənim. Bu yarasadır. Rəqibləriniz kalibri deyirdi. Məməli deyil. İzah elədik komanda yoldaşlar. Məməli deyil. 1-0 doğrudur. Uça bilən yeganə məməli doğrudan da yarasadır. Həqiqətən elə. Daha bir sual, yenə bir xal dəyərində. Dostlar, ötən il mən çox maraqlı bir görüşdə iştirak etdim. Sizdən heç birini orada görməmişəm deyə bu sualı rahat soruşa bilərəm. Nobel mükafatı laureatı Əziz Sancar danışmışdı ki, Türkiyədə bəzi dərsliklərdə onun şəklinə rast gəlmək olar. Misal üçün, bir testdə soruşulur ki, bunlardan hansı elm adamı deyil və 4 variantdan ikisi Şərq əsilli alimlərdir, Əziz Sancar və Əlbiruni.
başa düşürsün de, yani onları üzdən səhv salmaq mümkün deyil. Belə bir sualın cavabları arasında adının olmasına sevinsə də, alim nəyə kədərləndiyini demişdi. Vaxt. Full komandası buyurun. İsmail. İsmail isə bu bərabərləşdirə bilərsiniz. Bəlkə onu tanımırdılar. Yəni tələbələr test işləyəndə onu tanımırdılar. Xeyr, elə deyil. Siz masadan qalxırsınız. Qalan vaxtlar üçün. Это тест. Может, его не выбирают. Его не выбирают в этом тесте. Может, не, может, он честный турок был там. Что тебе? Я уже сказал. Я не знаю. Я не знаю. Я не знаю. Я не знаю. Спасибо, что я здесь, но... Buyurun. Zəhmət olmasa bu sualı Rauf Mustafayev üçün təkrarlayardınız. Rauf, Türkiyədə bəzi dərsliklərdə Əziz Sancarın şəklinə rast gəlmək olar. O görüşdə bir tapşırıq haqqında danışdı. Dedi ki, təsəvvürən sual verirlər. Dörd variantı var ki, hansı elm adamı deyil? Da, dörd variantı. İkisi deyir, biri mənəm Əziz Sancar, o biri Əlbirunidir. Və iki variant da var. Və deyir ki, mənim deyir, açığı o sualda adımın olmağına sevindim. Amma bir şeydə kədərlənmişdim. Nəyə? Qalan bütün hamısı artıq ölüblər ona görə. Yeganə sağ qalan oydu. Bəli. Adam buna niyə kədərlənsin ki? Əksinə sevinməlidir. Əlbiruni, Əlbiruni. Əziz Sancardan 1000 il əvvəl yaşayıb. Onun narahat edən də o idi ki, son 1000 ildə dünya çaplı, şərqli, ən əsası isə türk əsilli alimlərin olmaması. Daha bir sual, 2 xal dəyərində. Kim narı dəstəkləyir? Bəs Göyçayın full komandasını? Dostlar, gəlin o görüşə qayıdaq. Yeri gəlmişkən, həmin görüşdə məktəblilər də iştirak edirdi və Bakı məktəblisi Dəniz Səttarlı alimə belə bir sual verdi. Mən bir neçə kimya olimpiadasının qızıl medalçısıyam. O cümlədən beynəlxalq elm yarışmalarında iştirak edən millimizin üzvüyəm. Sizcə beynəlxalq kimya olimpiadalarında Azərbaycanı daha yaxşı təmsil etmək üçün nə etməliyəm? Sual bax məhz bu cür sözbəsöz belə verilmişdi. Niyə Sancar cavab vermişdi ki, mən sizə bu mənada ağıl verəcək durumda deyiləm? Vaxt. Eşidəm, Nar. Nar, nə cavab verirsiniz? Bu suala Ayşə Mustafayeva cavab verəcək. Çünki o özü heç vaxt qızıl medal qazanmayıb, yəni mükafatlanmayıb. Yox, elə deməmişdi. Siz masadan qalxırsınız. Göyçayın full komandası düşünün. Kim yəni fədə tutmamışam? Kim yəni fədə tutmamışam? Ha. Okay. Bəlkə mən Azərbaycanı təmsil etmirəm. Mən Azərbaycan. Sən sorda şərəf ola bilər. Təkrarlayacaq heç. Yəni ki, yaxşı bir şey ki. Mən Halbuki mən Olimpiada olmamışam. Mən Olimpiada nə demişəm? Uşaq nə sordu? Uşaq nə demişdi? Mən daha yaxşı təkrarlayacağam. Buyurun, Cavid. Zəhmət olmasa təkrarlayın, Cavidən cavab verəcək. Dediyim kimi, Nobel mükafatçısı Əziz Sancarla görüşdə Bakı məktəblisi Dəniz Səttarlının ona verdiyi sualdan dolayı soruşuram. O deyir ki, mən bir neçə kimya olimpiadasının qızıl medalçısıyam. O cümlədən beynəlxalq elm yarışmalarında iştirak edən millimizin üzvüdür. Sizcə beynəlxalq kimya olimpiadalarında Azərbaycanı daha yaxşı təmsil etmək üçün nə etməliyəm? Bizim bir növ versiyamız var, amma mən heç birini seçməyəcəm. Baxın, olsun, o deyir ki, mən sizə bu mənada ağıl verəcək durumda deyiləm. Çünki mən Azərbaycanı təmsil etmirəm. Yox, Əziz Sancar demişdi ki, mən sizin yaşınızda olanda heç bir olimpiadanın nə iştirakçısı olmuşam, heç bir uğur əldə etməmişəm filan. Yəni, mən sizə necə ağıl verim? Siz öz yaşınızda məndən daha böyük uğurun sahibisiniz. Bəli, Fərid. Çox üzr istəyirəm. Mən istəyərdim ki, burada bizdə müstəqil hakim əyləşib. Bəli. O öz rəyini bildirsin, çünki bizim fikrimizcə Ayşənin cavabı elə eyni mənasını daşıyırdı. Təşəkkür edirəm. Əziz, necə düşünürsünüz? İlk saniyədə verilən cavab... Bu cavabı idi. Çünki o konkretləşdirdi. O dedi ki, mən heç vaxt qızıl medal. Fatih bəy, və sualda konkret nə dediyini eşitmək istəyirdiniz və nə dediyini eşitmək istədiyiniz sizin kağızınızda yazdığınız cavabdır. Digər bir cavab deyil. Qızıl medal haqqında deyil. Mən o görüşdə olmuşam, o heç bir söz deməmişdi. Növbəti sualın dəyəri 3 xal oldu.
Ama ondan önce icazə verin. Mənə çox maraqlıdır. Bakı Dövlət Universiteti komandası görəsən, onların dəvət olunmamasından hər necəsə narahatdılarmı? Əslində oynamaq istəyirdik. Yəni narahatçılığımız tək bundandır. Hı-hı. Yəni inşallah ki növbəti çəkilişlərdə oynayarıq. Gözləyirik. Ah, mən sözün açığı sizi dəvət edəcəklərini düşünürdüm. Amma heyif ki onların seçimi Göyçayın Full komandası oldu və indi Göyçayın Full komandası ola bilər ki növbəti suala cavab verməklə hesabda üstünlük əldə etmiş olsun. Görək bu baş verəcək yoxsa yox. Hər halda növbəti sual və 3 xal. Anarın bir müddət əvvəl yazdığı Təxminənin son sirri hekayəsində Zaur hündür mərtəbəli binanın neçənci mərtəbəsində yaşayır? Vaxt. Yaşıl masada five star, düymə sıxan masadan bu dəfə özü qalxır. Qalan vaxt narın. 6-dır. Точно знаю. Хорошо, я понял. Всё, я вас услышал, ребят. Тихо. Fərid, buyurun. Bu sualı zəhmət olmasa Cavid Məmmədov üçün təkrarlayardınız. Cavid, təxminən son sirri hekayəsində Zaur neçənci mərtəbədə yaşayır? Hekayəni oxumuşam. Deməli, Anar bir neçə il əvvəl yazdığı əsərin davamı kimi yazmışdı və əsərində qeyd edilir ki, 5 mərtəbəli evin 6-cı mərtəbəsi yoxdur. Bu, xəyal təsəvvür gücündən yaranmış bir şeydir. Amma əslində illər keçib, Zaur qocalıb və hündür mərtəbəli binanın liftinə gəlib 6-cı mərtəbənin düyməsini basır və 6-cı mərtəbəyə qalxır. 4-0, tamamilə doğru cavabdır. Həqiqətən belədir. Komandanız 3 xalı götürür və indi bircə suala cavab verib yüksək liqanı tərk edəcəksiniz. Sizin yeriniz favoritlər liqası olacaq. Əgər növbəti suala cavab versəz. Amma Cavid də indi uduzmaq fikri yoxdur. Cavid, mənə gəlir bir qədər stresli oyun oldu, yox? Bəli, bizim ümumiyyətlə bütün oyunlarımız bu mövsüm hamısı stresli olub. Stressiz oyun olmuyor. Ümumiyyətlə mənə maraqlıdır ki, baxın, mövsüm bitəndə sizin bir neçə həftəniz olur dincəlmək üçün. O vaxtı necə keçirdiniz? Bütün bu stresi atmaq üçün, hər şeyi unutmaq üçün nə edirsiniz? Hər kəs öz ailəsi ilə vaxt keçirir və bir müddətdən sonra yenidən onlayn məşqlərə başlayırıq. Nə gözəl. Mən arzu edirəm ki, gələn dəfə stres atmaq istəyəndə vaxtınız olsun, Şəkiyə yollanasınız. Yaxşı dincələsiniz. Biz Şəkinin yanına yaxınlaşmaq istəyirəm. Mən istəyirəm başa düşüm ki, Şəki komandası dəvət olunmamaqdan dolayı bir narahatlıq yaşayırmı? Yox, narahatlıq yaşamırıq, çünki bilirik ki, növbəti verişdə oynayacaq. Ooo, gözləyin, gələcəklər və mütləq oynayacaqlar. Başa düşdüyünüz kimi, onlardan da hal uğurlamaq olardı. Amma yox. Göyçay komandası hal-hazırda 5 reyting balına çox uzaq görünür. Amma ola bilər. 4-0 uzan komanda 5-4 edə bilər. Bayaq söhbət Anardan düşdüsə, o xatirələrində qeyd edir ki, evlərində daim məşhur yazıçı və şairlər qonaq olarmış. Anası Nigar Rəfibəyli, Mirvari Dilbazi ilə yaxın rəfiqə imiş. Məktəbə getdikdən sonra Anar neçə ildir bir şeyi səhv bildiyinə görə təəccüblənilmiş. Söhbət hansı səhvdən gedir? Vaxt. Buyurun, Nar, eşidirəm. Kim cavab verir? Kim cavab verir? Cavidan. Eşidirəyək. O, çox güman ki, ona Mirvari xala deyirdi, amma onun adı Mirvari yox, Mirvari Dilbazidir. Çox güman ki, Mirvari Dilbazinin adını səhv bilib Mirvari bilirdi. 4-1, doğru izah etdiniz. Həqiqətən də elədir. Daha bir sual, yenə bir xal dəyərində. Cavid, mətbuat tariximizə əsq olunmuş bir məqalədə çiyinlərində böyük yük daşıyan Həsən bəy Zərdabi və Cəlil Məmmədquluzadənin həyatları haqqında dolğun məlumat sahibi olmağımıza görə müəllif hansı iki şəxsə təşəkkür edir? Vaxt. Yenə masada düymə sıxıldı. Bu dəfə kim cavab verir? Buyurun. Neysə, elə özlərinə, yəni həmin o dediyimiz şəxslərin özlərinə. Xeyr, elə deyil. Siz masadan qalxmalı olursunuz. Qalan vaxt Nar üçün. Axundu, məsəl üçün, biri axundu, başqası kim olar? Kim olar? Məsəl üçün, onlar ərəbcə, ərəb əlfiyyəsini yazıb, Azərbaycan əlfiyyəsini keçirib sonra. Əkinçi, bir əkinçi var. Ya da Sabir, məsəl üçün, kimsə. Ərəblə yazıblar, latin deyib, kirillə yazıblar. Kimin jurnallarda ikisi də yazıb? Məsəl üçün, bu bon jurnalda yazıb, bu bon jurnalda yazıb. Kirillə, Fodi, bu sırada. Məkarlasındır,
Eşidirəm, Fərid. Zəhmət olmasa, mənim üçün sualı təkrarlayardınız. Mətbuat tariximizə əsas olunmuş bir məqalədə çiyinlərində böyük yük daşıyan Həsən bəy Zərdabi və Cəlil Məmmədquluzadənin həyatları haqqında dolğun məlumat sahibi olmağımıza görə müəllif hansı iki şəxsə təşəkkür edir? Güman edək ki, Kiril və Mifodi. Ya, nə əlaqəsi? Bu, Hənifə və Həmidə xanımdır. Həsən bəy Zərdabi və Cəlil Məmmədquluzadə haqqında məlumatları məhz xanımlarının yazdıqları memuarlardan almışıq. Növbəti sualın dəyəri qalxdı. İki xal oynanılır. Kim narazı arkeşli edir? Bəs tam tərkibdə qalmayan Göyçayın full komandasına kim? İki xal oynanılır. 1933-cü ildə 3 nəfər Yapona Budizmdə mərhəmət ilahəsinin adı Kvanon xoş gəldi. Əcnəbilərin də rahat tələffüz etməsi üçün isə kiçik bir dəyişiklik edildi. Sonda bütün dünya onu hansı adla tanıdı? Vaxt. Nar, buyurun, kim cavab verir? Rəşad Əliyev. Doğru cavab qələbə deməkdir. Bundan sonra onlar hamısı onu Canon kimi tanıdı. 6-1, bu qələbədir. Yüksək Liqada Nar yenidən favorit liqasına qayıdı. Və yenidən onlar ən top komandalar sırasındadır. 5 reyting xalı Narı yenə də rəqibləri üzərində ucaldı. Onlar liderə çevrilirlər. Beləcə komanda turnirin liderinə çevrilir. İnanılmazdır. Şəki komandasını mən o qədər də sevincli görmürəm. Bir qədər məyusdurlar. Hər halda hələ çox gözyaşı, hələ çox sevinc görəcək. Bütün bunlara səbəb də Brain Ring olacaq. Bir həftədən sonra da görüşərik. Əziz təşəkkürlər.
isim demeli.